Biz Qurana baxsaq, günah, bilirsiniz nə deməkdir? Bax, Quran məntiqi ilə baxsaq, insan ruhunun intiharıdır. Günah belə bir şeydir. İnsan şəxsiyyətinin qətl edilməsidir. İnsanın içində insaniyyətin öldürülməsidir. Biz bu 30 günü Allah qismət eləsə, 29-30 gün indinə qədər olar. Təqvanın ən əsas təzahürü olan günahdan çəkinmək, günahın özü və tövbə haqqında indiyə qədər demədiyimiz məsələləri çalışarıq, sizin nəzərinizə çatdıraq. Və çox maraqlı burada lazım olan mövzular var.